Dövlət Vergi Xidməti qanunsuz sahibkarlıqla mübarizəni gücləndirir. Xidmətin məlumatına görə, bəzi hallarda vergi ödəyiciləri əməliyyatların mahiyyətini dəyişdirərək vergidən yayınmaya cəhd edir. Təhlillər nəticəsində aşkar edilib ki, yeni nəsil nəzarət kassa aparatı quraşdırılmış ticarət obyektlərində sahibkarlar bir çək üzrə istehlakçının istehlak edə biləcəyi məbləğdən yuxarı həddə pul vəsaitləri daxil edir. Yəni faktiki olaraq toptan satış qaydada satılan və elektron qaimi faktura ilə rəsmiləşdirilən əməli olan əməliyyat pərakəndə satış kimi qeyd alınır və əqdin mahiyyəti dəyişdirilir. Ə, beləliklə iri həcmli malın fiziki şəxslərə nazad kassa aparatının çeki ilə rəsmiləşdirilməklə satılması, faktiki olaraq digər sahibkarlıq subyektlərinə və ya ayrı-ayrı şəxslərə elektron qayıma faktura tərtib edilmədən malların satış əməliyyatının pərdələnməsidir. Faktiki olaraq toptan qaydada satılan mallar bu yolla qeyri-leqall dövrliyə daxil olur və çöljet iqtisadiyyatının genişləndirilməsinə xidmət edir. Nəticədə vergi orqanı tərəfindən bu malların hərəkətinin izlənməsi və sonrakı sətifikatoriyasından vergilərin hesablanması mümkün olmur və dövlət büdcəsi əsaslı itkilərə məruz qalır. Belə halların aşkarlanması məqsədi ilə dövlət vergi orqanları tərəfindən həyata keçirilən nəzarət tədbirləri zamanı qanunun tələblərini pozan vergi ödəyiciləri müəyyənləşdirilib, barələrində qanunvericiliyə uyğun tədbirlər görülüb. Vergi icazələsinin 58.13-cü maddəsinə əsasən, elektron qayıma faktura təqdim edilməli olduğu halda, malların elektron qayıma faktura verilmədən təqdim edilməsinə görə Məlləri təqdim edən şəxsə təqdim ilə hərbində belə halda birinci dəfə yol verdikdə təqdim edilmiş malların satış qiymətinin 10%, ikinci dəfə yol verdikdə 20%, 3 və daha artıq yol verdikdə isə 40% miqdarında maliyyə sanksiyası tətbiq edilir. İqtisadiyyat Nazirliyi sahibkarları maliyyə sanksiyalarına məruz qalmamaq üçün malların toptan satışı zamanı qanunvericiliyin tələblərinə əməl olunmaqla elektron qaimə faktura tərtib etməyə dəvət edir və bildirir ki, vergidən yayınma hallarına yol vermək vergi ödəyicilərinə qarşı qanunvericilikdə nəzərdə tutulmuş tədbirlər görüləcək.